Çox kiçik və qeyri-adi bucaqlı qanatları ilə ağcaqanatlarda əslində uçmaq qabiliyyəti olmamalıdır. Bu sirri Yaponiya və Britaniya alimlərindən ibarət komanda aşkar etməyə çalışıb. Yüksək sürətli kameralar və kompüterlər vasitəsilə bu həşəratların havada qalmaq kimi unikal texnikası müəyyən edilib. Oxford Universitetinin araşdırmaçıları böyük antenaları və ayaqlarının zərif qanadlarının uçuşunu görməyə mani olması ilə üzləşib. Buna görə onlar 8 yüksək sürətli kameradan istifadə etməklə 1 saniyədə 10.000 şəkil çəkib. Həşəratların şəkli üçün normalda 2 kamera kifayət edir. Belə ki, kameralar onları hər tərəfdən çəkdikdən sonra 3D-yə çevirir. Bunlarda isə anten və ayaqlar mani olduğuna görə qanadların hərəkətinin aydın müşahidəsi üçün 8 kameraya ehtiyac olub. Alimlər müəyyən edib ki, ağcaqanadlar 1 saniyədə 800 dəfə qana çalır. Bu, eyni ölçülü həşəratlarla müqayisədə 4 dəfə çoxdur. Ağcaqanadlar çəkilərini saxlamaq üçün 3 müxtəlif aerodinamik hərəkət etməlidir. Bunların birincisi bütün həşəratların etdiyi kimi aparıcı burulğanlarıdır. Lakin ağcaqanadlar digərləri kimi bundan asılı deyil. İkincisi arxa və rotasiya burulğanıdır ki, ağcaqanadların uçuşunu mümkün edir. Alimlər əmindirlər ki, bu araşdırma mikro ölçülü uçan cihazların ixtirasına təşviq edəcək. And any of these small drones you can buy, which are normally quadcopters. Kiçik dronların hər biri məkan daxilində rahat uçur. Ancaq açıq havada ona ya düşür, ya da idarə edilməsi mümkün olmur. Lakin həşəratlar havada, hətta küləkli havada rahat uçur. Bu necə baş verdiyini anlamaqla gələcəkdə bundan yararlanmaq olar. It's going to be advantageous for us in the future. Alimlər deyir ki, ən əsası odur ki, ağcaqanadların uçuşunun dərk edilməsi ilə onların gələcəkdə xəstəlikləri yaymasına mane olunacaq.